It's good result. This only this we have to know. It's good game. Yəni yaxşı uğurlu nəticədir, ancaq onu deyə bilərəm yəni. I wasn't expect I will score my first touch, but I will expect to score a goal. Yəni ilk toxunuşundan gol vuracağını gözləmirdim, amma ümumi gol vuracağını gözləyirdim. Necə düşünür? Ya artıq Qarabağı növbəti mərhələdə görmək olar mı? Yeah, I believe we're gonna win the next game. You know, I'm confident. Yo, yani inan var ki növbəti oyunda da qələbə qazanacağıq və növbəti mərhələyə çıxa bilərik. PAOK Ajax cütündə necə? Hansı komandanı Bakıda görmək istəyir, rəqib görmək istəyir? Which team you prefer to see in Bakı, PAOK or Ajax in the next game? For me, it doesn't matter. Mənim üçün elə önəmi yoxdur. We try to do our best. Yəni əlimizdən gələni eləyəcək, istənilən rəqib olsun.